Hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. 24 dəqiqəlik verilişimizin növbəti buraxılışında yenə də sizinlik. Yenə də mövzumuz 9 fevrala günlər qala seçkidir. Azərbaycanda növbədən kənar parlament seçkiləridir. Bugünkü verilişimizdə yenə 2 şanslı namizədi dəvət etmişik. 19 sayılı Nərimanov 1-ci seçki dairəsindən deputatlığa namizəd, hüquqşünas, Milli Hüquq Evinin direktoru Nicat Gözəlov, məndən sağ tərəfdə və 24 sayılı Nizami 1-ci seçki dairəsindən Real Cumhuriyyətçilər seçki blokunun namizədi Ayxan Mehdizadə. Hər iki namizədimizə uğurlar diləyərək bugünkü verilişimizi başlayırıq. Təbii ki, Nicat bəydən başlayaq. Nicat bəy, məntəqədə durum necədir? Yəni, 9 fevralda şanslarınızı necə dəyərləndirirsiniz və nə qədər saxtakarlıq imkanı var həmin dairədə? Çox sağ olun dəvət etdiyinizə görə. Hər kəsi salamlayıram. Birinci qeyd etməliyəm ki, 19 sayılı Nərimanov 1-ci seçki dairə seçki komissiyasında müraciət etdiyim gündən bugünə qədər tam şəffaf formada sənədləşmələrin müraciətlərə baxılmasını şahidiyəm. Çox diqqətlidirlər və bütün müraciətlərimiz dərhal yerində də araşdırılır və həllini tapır. Çox operativ bir operativ işlər görülür, belə demək olar. Məntəqələrlə bağlı vəkillərim var, yəni vəkil olan şəxslərimiz bütün məntəqələri gəziblər. Məntəqələrdə məntəqələrdə texniki vəziyyəti dəyərləndiriblər. Sonra məntəqələrin hər birinin qarşısında yerləşən və bizim şəkillərimizin asılması nəzərdə tutulan həmin o lövhələrin yerinə, qanunvericinin tələbinə uyğun qaydaya salınmasını da təmin ediblər. Yəni, məntəqələrdə nə baş verəcəyi ilə bağlı ehtimallarımız çoxdur, amma bugünə qədər hələ ki məntəqələrdə bir iş yoxdur. Amma dairə seçki komissiyasından razılığımı buradan da ifadə edirəm. Yəni, bu ana qədər, çünki bəzi dairələrdə namizədlərin yəni iddiaları budur, yəni reallıqlar da əslində budur ki, son günlərə qədər ümumiyyətlə təbliğat təşviqat prosesində və ondan öncə qeydiyyata alma məsələlərində heç bir problem yaradılmıyor. Amma son günlərdə xüsusilə inzibati resursların seçkiyə cəlb olunması ilə bağlı müəyyən siqnallar eşitməkdir. Ayxan bəy, bəlkə buna siz cavab verəsiniz. Sizin dairədə durum necədir? 24 saylı nizami dairəsində. Sizin dairə haqqında da inzibati resurslarının cəlb olunması ilə bağlı siqnallar var. Əvvəla təşəkkür edirəm. Buyurun, buyurun. Bəy, dəvətinizə görə bizə belə bir şans yaratmışsınız və biz də bu platformadan istifadə edib öz fikrimizi bildirə bilirik. Nizami 24 saylı 1-ci seçki dairəsi mənə bələdiyyə seçkilərindən tanışdır. Yəni, mən 2019-cu il bələdiyyə seçkilərindən də Nizami Bələdiyyəsinə namizəd idim. Və dairə seçki komissiyasının üzvlərinə, sədrinə, katiblərindən artıq tanışam və bilirəm ki, hansı prosedurlardan ibarətdir. Çünki nə qədər fərqlənsə də aşağı-yuxarı eyni prosedurlar gedir və belə deyək, mən bələdiyyə seçkiləri zamanı daha çox problemlərlə rastlaşdım. Bu ilk növbədə belə düşünürəm ki, təcrübəsizliyimlə irəli gəlirdi. Lakin hal-hazırda dairə seçki komissiyasında hər hansı bir problemi mənə qarşı yaradılmasını çalışıram ki, əngəlliyim. Yəni, belə deyək. Yəni, yaradırlar mı? Yəni, yaratmaq imkan vermirik. Yəni, yaratsalar belə anlayırlar ki, Mehdizadə Ayxan bələdiyyə seçkilərində göstərdiyi siyasi qüvvəni, siyasi gücü, potensialı parlament seçkilərində də göstərə bilər və həqiqətən də istəmirlər ki, mən hər hansı bir problemi işıqlandırım. Yəni, ona görə də, bəlkə ona görə də, yəni, mənə qarşı hər hansı bir namizədliyindən imtina elə və yaxud başqa cür təzyiqlər olmur. Yəni, mən açıqı gözləyirdim ki, yəni, mənim orada namizədliyimin təkrar irəli sürülməm istənilməz olacaq. Lakin, tam səmimi deyim ki, heç bir problem yaradılmadan mənim namizədliyim qeydə alındı. Düzdür, bir çox imzalarım etibarsız sayıldı, amma 450 imzadan etibarlı imza çox olduğuna görə namizədliyim qeydə alındı. Digər bürokratik əngəllər yaradılmadı, çünki artıq prosedur da özüm bilirdim və
ətrafımızda hüquqşünas dostlar var ki, ümumiyyətlə, Mərkəz Seçki Komissiyasında işləmiş və bu iş prosesi bilən dostlarımız var ki, hansında məsləhətləşirdi və bizə qarşı hər hansı bir argument qoyulsaydı belə, biz əks argument qoya bilərdik. Aynen. Yəni, bu günlərə qədər, mən bir daha təkrar edirəm, seçkidə, seçkiyə qatılan, yəni pasiv seçki hüququndan istifadə edib, seçkiyə qatılan deputatlığa namizədlərin əksəriyyəti hər hansı bir problemdən danışmırlar, amma inzibati resurslar son günlərdə, inzibati resursların seçkiyə cəlb olunması ilə bağlı ciddi siqnallar eşitməkdik, xəbərlər eşitməkdik, hətta video görüntülər eşitməkdik. Ona görə 9 fevral seçkiləri ilə bağlı müəyyən nigarançılıqlar var deputatlığa namizədlərin. Amma bütün hallarda son sözü seçicidir. Əməkdaşlarımız seçicilərlə görüşüblər və onların seçkiyə münasibətini öyrəniblər. Gəlin onu izləyək, ondan sonra söhbətimizi davam etdirək. O seçkilər gəldi həmə şey kim olacaq, siyahıda kimin adı var, olan olacaq. Mən heç bir görmürəm orada bir şey. Onun qabağını almaq olmur da. Mən o gün oturub onu fikirləşmişəm, o seçki sistemini ləğv eləmək lazımdır bu. İllərdən bəri gəlir, özdə həmən saxtakarlıq gedir orada. Ən yaxşı variant o düzgünlük. O komsomolda belə çeşdi komsomolsk deyirdilər. Bax, elə düzgünlük lazım. Ən yaxşı variant odur ki, gedib özüm səs verməliyəm. Bundan başqa variant yox. Davam edirik. Nizat bəy, hər ehtimala qarşı söhbətimizin əvvəlində bir daha sizdən soruşdum. Saxtakarlıq ehtimallarının olmasını, yəni Azərbaycanda son deməli, 25 ildə keçirilən seçkilərin tarixinə nəzər salanda saxtakarlıq ehtimallarının olması daha deməli, çox faizə malikdir. Və olarsa, Nizat Gözəlov olaraq, deputatlığa namizəd olaraq, üstəlik hüquqşünassız, hansı sizin deməli, mübarizə metodlarınız var? Son 25 ildə deyil bu. Bu 95 ildir artıq. Azərbaycan Xalq Cümhuriyyətinin dövründən, Sovet hakimiyyəti dövründə və sonrakı dövrlərdə əlbəttə ki, bir seçim imkanı deyilən bir məsələlərdən biz yararlana bilməmişik. Mənim seçicilərlə də görüşümdə hətta insanlar deyirlər ki, mən 30 ildir, 40 ildir mən seçkiyə getməmişəm, amma Nicat müəllim bu seçkiyə gedəcəm. Bu seçkiyə gedəcəm məni əlbəttə ki, sevindirir. O sözlər, məsələn, mahiyyəti nədədir? Mən bir şey deyim. Mən də namizədliyimi verə bilərdim. 5 il əvvəl, 10 il əvvəl, 15 il əvvəl namizədliyimi verə bilərdim. Amma mən bilirdim ki, heç bir halda namizədliyimizi versək də belə, bunun qarşısını almaq, bu seçkidə baş verən proseslərə müdaxilə etmə imkanımız yox idi. Amma Azərbaycan Respublikası Prezidentinin birbaşa həm çıxışında, həm də onun köməkçisi Zeynal Nağdəliyevin çıxışında bu seçkilərin xalqın öhdəsinə və xalqın qərarına buraxılması mesajı var. Və verilən bir vəd var, verilən bir söz var. Bu seçkilərdə köhnə ənənələr heç bir halda istifadə olunmayacaq, xalq gedib öz namizədini seçsin. Və orada bir dənə də müraciət var idi, gedin seçicinizi qazanın, dedi. Ona görə mən namizədliyimi vermişəm. Qazanmısınız mı? Seçicilərim onu da mənə çox sevir. İndiki vəziyyətdə kimlər ki bugün pusku qurub, Azərbaycanı qarışdırıb, oradan özlərinə xeyir çıxartmaq istəyirlər. Onlar bilsinlər ki, onlar Azərbaycan xalqına, Azərbaycan dövlətinə cinayətkar qəsd edirlər. Bu, çox qorxulu bir tendensiya yaranıb. Yəni, bu kimlər deyərkən hakimiyyətdə mi təmsil olunurlar onlar? Hakimiyyətdə köhnədən qalıqlar ki var, hələ də qollar, rişələr, o, bilirsinizmi, o bataqlıq otunun kötüyü çox uzun olar. Və mən ümid edirəm ki, dövlət başçısının son dövrdə gördüyü işlər o rişələrin də oradan qopardılmasına nəticədə gətirib çıxaracaq. Və bugün işdən kənar qalanlar və üzdə təsir etmə imkanlarını itirənlər artıq sosial resurslara girişiblər və əhali arasında çaşqınlıq yaradırlar. Bu çox qorxulu bir tendensiyadır və bunun qarşısı alınmalıdır. Qarşısına alınmalıdır bir, dövlət tərəfindən, iki, xalq iradəsini ortalığa qoyub seçkiyə getməlidir. Kimə istəyir səsini versin.
kimi layiqli bilir səsini versin. Amma bəzi köhnə inzibatçılardan qalma, amma yerlərdə də qalan bəzi inzibatçıların bu işlərə müdaxiləsini qarşısını alsınlar. Yəni, həm hakimiyyətə səslənirsiniz, həm də xalqa səslənirsiniz ki, seçkiyə getsin və saxtakarlığın qarşısını alsın. Ayxan bəy, mən təxminən bir həftə öncə sizin dairədən başqa bir deputatlığa namizəd, hörmətli alimimiz Nəsiman Yaqublu ilə bu studiyada soydaş proqramı çərçivəsində söhbət etdik. Nəsiman bəy 24 saylı Nizami Seçki dairəsində əvvəllər SOKAR prezidentinin deputat olduğunu bildirdi. Amma bugün SOKAR prezidentinin yenə də orada öz kadrını deməli, seçdirməklə bağlı açıq seçkiyə müdaxilə edib və bu kimi çağırışlar var. Siz bununla bağlı nə deyə bilərsiniz? Yəni, mən qapı-qapı namizəd olaraq seçicilərlə görüşəndə onlar düşünürlər ki, 2005-ci ildən Rövnən Abdullayev namizəddir, bu ildə namizəd olacaq. Yəni, o qədər yəni, insanlar öyrəşiblər ki, eyni insan namizədliyini verir. Mən deyəndə ki, bu il Rövnənq olmayacaq. Onlar təəccüblərini, ola bilməz ki, Rövnənq olmaya, Rövnənq Abdullayev bu il namizəd ola bilməz. Nəsə başqa bir alternativi öz kadrı olacaq. Və biz bu yaxınlarda həmin prosesin şahidi olduq. Rövnənq Abdullayev birbaşa mənim dairəmdən olan rəqib Könül Nurullayeva dəstək verdi. Məsciddin birində onunla bir yerə təbliğatda iştirak elədi və mən düşünürəm ki, bu birbaşa prosesə müdaxilədir və bu onu göstərir ki, Rövnənq Abdullayev namizəd olmasa belə özü öz adamını seçdirmək istəyir və istəyir ki, həmin dairədən o təmsil olunsun və düşünürəm ki, bu digər namizədlərə qarşı haqsızlıqdır və birbaşa sağlam rəqabət prinsipinə ziddir. Yəni dövlət orqanının, yəni dövlət şirkətinin prezidenti olduğuna görə deyirsiniz yəqin. Eyni zamanda da fikirləşirəm ki, Yeni Azərbaycan Partiyasının üzvüdürsə Rövnənq Abdullayev, daha məqsədə uyğun olardı ki, əgər yenə də, bu da düzgün deyil, amma dəstək olmalı idi Yeni Azərbaycan Partiyasının digər namizədi var, Mustafayev Elnur. Ona dəstək ola bilər. Yəni bu Azərbaycanda artıq bir analoqu olmayan bir durumdur, yəni başqa ölkələrlə ki, partiya öz namizədini dəstəkləmək yerində, mən Salyanda 2015-ci ildə deputatlığa namizəd olmuşam, Salyan, Yeni Azərbaycan Partiyası, Salyan rayon təşkilatı rayon partiyanın öz namizədini qoyub Əliağa Hüseynovu dəstəkləyirdilər. Yəni, bu artıq əvvəllər də olub. Əslində, bu partiya prinsipinə ziddir, əgər Yeni Azərbaycan Partiyası belə düşünürsə, bu mənim şəxsi düşüncəmdir. Bəs əsas budur ki, bizim insanlarımız nə düşünür? Biz qalan 10 sonra olaraq artıq 3 həftədir ki, bəlkə 4-cü həftəyə keçir, seçicilərin internet sorğusunu keçiririk. Biz ən sonuncu internet sorğumuz 4 gün bundan öncə olub. Sorğularda elan edirəm sizə, sorğularımızda iştirak edənlərin 80%-ə qədəri növbəti seçkilərə qatılmaq istəməyib. Ona görə də biz seçkilərə niyə getməyəcəksiniz adlı internet sorğusu keçirmişik. Nicat bəy, hüquqşünassız və haqlı olaraq da Milli Məclisə iddia edirsiniz Milli Məclis üzvlüyünə. Bizim ölkədə bu insanların seçkiyə bu cür yanaşmasında onlar haqlıdır mı? Yəni, bugünə qədər olan o seçki prezidenti, ölkədə saxtalaşdırılmış seçki prezidenti dırnaq içində buna vadar edib mi insanları? Bilirsiniz, məsələ necədir? Mən bayaq qeyd etdim, bir də qeyd etmək istəyirəm ki, bu seçkilərə mənim şəxsən qatılmağım birbaşa dövlət başçısının verdiyi təminata görədir. Seçkilərin şəffaf və demokratik keçirilməsi təmin ediləcək və bununla bağlı inzibati resursların seçki prosesinə qarışması qadağan ediləcək. Bu var, ona görə edirik. Olmasaydı, orada 80 nəfərin fikri ilə eyni fikirdə olacaqdım. Və istənilən halda da hüquqlarımızı bərpa etmə imkanlarımız da bizim məhdud idi və bu məhdudiyyət də bilirsiniz ki, seçki qanunvericinin tələblərinə əsasən olaraq bizim şikayətlər hər bir halda məhkəmələrdə baxılır və bu məhkəmələrin də nəticəsində biz hər dəfə Avropa Məhkəməsinə müəyyən keçmiş namizədlərin şikayətləri əsasında Azərbaycana qarşı sanksiyalar da tətbiq edilib. Bu məsələnin
belə deyək ki, siyasi tərəfidirsə, ən çox məni narahat edən məsələnin əxlaqi tərəfidir. Bilirsiniz, Milli Məclis biznes ortaqlarının bir yığıncağına çevrilmişdi. Artıq dövlət başçısı da dedi ki, siz Azərbaycanda baş verən islahatlara çatdırmırsınız. Və özləri də etiraf etdilər ki, biz Azərbaycanda islahatlara çatdırmırıq və ərizə verdilər ki, biz bizi xahiş edirəm buraxasınız. Amma sonradan məlum oldu ki, bu özünü buraxdırma barədə ərizə verənlərin bir böyük bir hissəsi yenidən müraciət edib ki, yox, mən o vaxtı səhv etmişəm, sən demə, mən yaxşı başa düşməmişəm, məni buraxdırmaq lazım deyilmiş, mən elə qayıdıb işləmək istəyirəm. Qayıdıb işləyə bilməyənlərin də bir çoxunun və o cümlədən də digərlərinin çox maraqlı bir yanaşması meydana gəlib. Artıq bəziləri Milli Məclisi o biznes ortaqlığı bir sistemindən sevgililər yığıncağına çevirməyə başlamaq istəyirlər. Bu çox ağırlı məsələdir. Mən Azərbaycanımı, dövlətimi sevən bir adam kimi, hüquqşünas bir müəllim kimi, mən deyirəm ki, Milli Məclisdə peşəkarların toplaşması, Azərbaycanda aparılacaq böyük islahatların və gözlənilən böyük dövlət proqramlarında çox peşəkar yanaşma və diqqət həyata keçirilməlidir. Üç cümlədə 7 hərf səhvi buraxan, özünü Milli Məclisdə ən böyük deputat kimi görən və verilmiş səlahiyyətlər baxımından bir qanunun müzakirəsində 18 dəqiqə danışma hüququ olan keçmiş deputatların bundan sonra yığışıb hansı neçə və dəqiqədə və hansı qanun barəsində fikir söyləməsi bugün mənim üçün şübhəlidir. Bəyəm Azərbaycan dövlətində bu Azərbaycanı sevən, bu bayraq üçün can qoyan, bu dövlətin qorunmasını təmin etmək istəyən bizim kimi hüquqşünaslar və bizim kimi savadlı adamlar yoxdur ki, kimlərsə gəlib orada oturub sadəcə lazım olmayan vaxtda düymələri basmaqla mı məşğul olmalıdırlar? Azərbaycanı dünyaya biz necə tanıtdırmalıyıq? Biz Azərbaycanı dünyaya özümüz olduğumuz kimi tanıtdırmalıyıq. Çox gözəl. Nicat bəy, çox təşəkkür edirəm. Verilişimizin sonuna təxminən 4 dəqiqə qalıb. Ayxan bəy, 24-cü dairədə saxtakarlıq olarsa, bayaq dediyiniz kimi, Rövnəq Abdullayev təbii ki, Dövlət Neft Şirkətinin prezidentidir və minlərlə işçisi var. Onları bu prosesə cəlb eləyib, Yeni Azərbaycan Partiyasının namizədini, İktidar Partiyasının namizədini deyil, sırf öz namizədini dəstəkləsə, siz Ayxan Mehsadə və yaxud da real cumhuriyyətçilər olaraq hansı bayaqları Nicat Bəyə də sual verdim, mübarizə metodlarınız var bununla bağlı. Nə edəcəksiniz konkret olaraq? Tam etiraf etməliyəm ki, bəli, Dövlət Neft Şirkəti inzibati resurslarını tam asanlıqla mənim dairəmdən səfərbər edə bilər seçki günü. Lakin bunun alternativi nə olacaq? Mən Real Cümhuriyyətçilər İttifaqının namizədi olaraq hər seçicilə qapı-qapı gəzib, özüm söhbət edib, özüm inandırıram ki, sizin taleyiniz, sizin səsinizin əlində səs verin və həqiqətən də dəyişiklik edə bilərik. Və mən namizəd olaraq həmin insanlar əgər gəlib səs versələr, mən namizəd olaraq söz verirəm ki, onların səslərini qoruyacağıq. Bununla bir yerdə mən tək deyiləm, bizim komandamız var, bizim müşahidəçi komandamız var və biz bu komanda ilə bir yerdə bütün saxtakarlıqları fiks edib, daha sonra onları sübut edəcəyik və düşünürəm ki, biz lazımı gəlsə Avropa Məhkəməsinə kimi gedəcəyik və bundan başqa da nəzər alsaq ki, ATƏT bir çox beynəlxalq müşahidəçilər göndərib və seçki günü həmin dairələrdə olacaqlar, onların da köməyinə təbii ki, bizim əsas məqsədimiz tək Ayxan Mehdizadənin namizəd olaraq qarşı olan pozuntuların qarşısını alması yox, ümumi total saxtakarlığın qarşısını almaqdır. Çünki ən ali məsələ mənə görə seçkilərin şəffaf keçməsidir. Və biz namizəd olaraq çalışacağıq ki, komandamızdan bir yerdə seçki tam şəffaf keçsin və həqiqətən də bu seçkidən gözləntilər tam demokratik olması haqda gözləntiləri yenidən də göstərək ki, yəni doğrudan da belə bir şey mümkündür. Bu sadəcə bir reklam, PR deyil. Həqiqətən də bu seçkilər, bu parlamentə, 6-cı parlamentə çağırış daha öncəki parlament çağırışlardan fərqli olacaq. Aydındır. Nicat bəy, çox maraqlı tendensiyalara işarə elədiniz Milli Məclisin.
biznes ortaqlarının yığıncağından başqa formasını dəyişsə, mahiyyəti faktiki olaraq eynidir. Yəni, bu hüquqşünasların, mütəxəssislərin, siyasətçilərin məkanı olmuş, olmalıdır əslində biznes. 9 fevralda yenə də ümidlərimiz doğrulmadı. Yəni, şər deməsən xeyir gəlməz təbii ki. Ondan sonra Nicat Gözəlovun reaksiyası necə olacaq və Nicat Gözəlov bugün seçiciyə nə dərəcədə arxalanır və zaten verilişimizin sonuna da 2 dəqiqəmiz qalıb. Dünyada 4000-ə yaxın xalq, millət, tayfa var. Onlardan ancaq 193-ünün dövləti var. Onun da biri bizik. Bu seçkilərə müdaxilə Azərbaycanı çox böyük siyasi kataklizmalara yuvarlayacaq. Mən 2020-ci ili barış ilə elan edibmişəm. Və könüllər ilində elan edilməsi elə bu barışın üzərinə düşəndir. Yəni, bu Azərbaycan könülləri ilidir. Azərbaycan könüllülərinin hər biri seçkilərdə iştirak etməlidir. Çünki biz həmrəliyimizdən kənara çıxan yeni bir addım atsaq, artıq bunun geriyə dönüşü yoxdur. Biz qırmızı xətti keçmişik, belə çıxır ki. Növbəti məsələ nədir? Siyahlar. Bir dairənin, yəni bir Azərbaycanda problem yaratmaq istəyənlər digərlərinə siyahlar ötürürlər. Və bu siyahlarında ən lazım olan belə adını qoyaq vaxtında bu xalqa elan olunur. Xalq elə yeni-yeni həvəslənirdi ki, seçkilərə getsin, bu yoxlasın bir də, varmı bu, olacaqmı bu, o ümidlər var, doğrulacaqmı, xalqı yenidən ruhdan salmağa yönələn hərəkətlər baş verir. Bunun heç biri baş verməməli idi. Hər bir Azərbaycanı sevən xalqı həmin günü o qutuya çağırmalı idi, gəlsin səsini versin. Ondan sonra kim o səsi oğurlasa, onlara qarşı ən ciddi tədbir görülməlidir. Mən hüquqşünas olaraq və Milli Hüquqiyyənin rəhbəri olaraq, mən o tədbirin hüquq necə həyata keçilməsini yaxşı bilirəm. Məsələ növbətisi nədir? Biz bir şeyi saxtalaşdırırıqsa, artıq biz Azərbaycanın ortaq xəttini qırırıq. Gərilmiş sinirləri və gərilmiş bu vəziyyəti daha da parçalayırıq və düşmənin əlinə su tökürük. Və bu bizim üçün ən ağırlı məsələdir. Və Nərmanov birinci seçki dairəsində mənim rəqibim yoxdur. Orada namizədliyi qeydə alınanlar var. Ancaq orada namizədliyi qeydə alınanların 9 nəfəri sadəcə kimlərəsə xidmət üçün namizədliyi qeydə alınıb. Çünki müşahidəçilər total surətdə məlumatlandırılmaqla hamısı müəyyən əvvəlki konveyer üsullarından, dəyirman üsullarından artıq gəzməyəcəklər, sadəcə müşahidəçi olacaqlar, başqa rayonlardan, müəllimələr, tibb işçiləri və s. Onların da qeydə alınması əlbəttə ki, namizədin hüququdur. Çünki deputatlığa namizəd ərzəni müraciət edir. Və bu ərzə ilə müraciət edənlərin hamısının əgər eyni yerdə ərzələri yazılırsa, bu o deməkdir ki, bunların hamısı eyni xəttə xidmət edir. Və biri-birinə xidmət edən köhnə dostlar var. Ənənədir. Hə, dostlar var. Və bu barədə mən Milli Hüquq Evinin həm Facebook səhifəsindən də, öz şəxsi səhifəmdən də müraciət edəndə dövlət başçısına və dövlət təhlükəsizlik xidmətinə də müraciət etmişəm ki, artıq bu məsələlər var və bundan çox ciddi məşğul olunmalıdır. Niyə? Çünki bu, Azərbaycanda hüquq və azadlıqların təminatçısı olan dövlət başçısının verdiyi sözü yerinə yetirməmək üçün atılan addımdır. Və çoxları istəyir ki, bu belə olsun. Yəni, ölkədə kataklizmə... Ölkəni uçuruma aparan böyük bir qruplar fəaliyyət göstərir və bu qrupların da heç birinin istəkləri həyata keçməməlidir. Çox təşəkkürlər. Hər iki namizədə seçkilərdə uğurlar diləyərək bugünkü verilişimizin sonuna gəlib çatdıq. Bu bizim 9 fevral öncəsi sonuncu verilişimizdir. İnanırıq ki, 9 fevrala ümid edib, yəni buraxılmış parlamentlə bağlı ölkə başçısının verdiyi sərəncama uyğun olaraq seçkiyə qatılan insanlar da o seçkilərdən deməli, sonuz alacaqlar və ölkəmizdə bu seçkilər sonrası kataklizmlər müşahidə olunmayacaq. Sağ olun, sağ ola qalın.